بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا وشفيع ذنوبنا محمد وآله الطاهرين اللهم صل على محمد وآل محمد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي برحمتك يا أرحم الراحمين Əsgərlərimizin bu böyük nailiyyəti və onların şücaəti demək olar ki, bizim hamımıza çox müsbət təsir göstərib. Şəhidlərimizin qəriqi rəhmət olması üçün və qalanların sağ-salamat Allah amanında qalmaları üçün və yaralı əsgərlərimizin şəfa tapması üçün salavat zikr eləyək. Tezlikcə Mü'tədi Əl-Ləin erməni qüvvələrinin məhv nabud olma şad xəbərini eşitməyimiz üçün salavat zikr edək. Allaha min şükür olsun, yəni ölkəmiz qabaqçı durumda deyil. Kifayət qədər güc də var, silah da var, imkan da var. Bizlərdən tələb olunan odur ki, əsgərlərimizi unutmayaq. Hər namazda özümüzdən qabaq. Birinci əsgərlərimiz, yenə də əsgərlərimiz, yenə də əsgərlərimiz. Onların sarsılmağı hamımızın sarsılmağıdır. Onların əhval-ruhiyyəsinin yüksək olması və gözləmədiyi yerdən Allahın mələkləri, Allahın qüdrəti ilə hifz amanda qalmaları onlarda bir növ əhval-ruhiyyənin yüksəlməsinə səbəb olur. Bir tələbə kimi, bir din xadimi kimi bütün müsəlmanlardan, möminlən, ələl-xüsus dua eləmək bacaracaq hər bir şəxsdən rəcam budur ki, əsgərlərimizi unutmasınlar. Gecə-gündüz ixlasla necə özü çətinliyə düşəndə özünə dua eləyər, O cür nə də əsgərlərimizə dua olunsun. Olunan duaların qəbul dərəcəyə yetişməsi üçün salavat zikr edir. Cəbhədə vuruşan əsgərlərimizə hədiyyə olaraq bu günləri, tohidin bu şərtini hədiyyə eləyirəm olaraq. Allah hamımızı hifz eləsin inşallah. Bugünkü mövzumuz La ilahə illallahın şərtlərindən sevgi şərtidir, məhəbbə. Quran dilində, hədis dilində əl-məhəbbə. Zahirdə baxanda bu məsələ asan gələ bilər. Amma araşdırma nəticəsində bizə bəlli olacaq ki, La ilahə illallah kəlmə kimi və məzmun kimi məhəbbət tələb eləyir və o məhəbbəti özündə canlandıra bilməyən müsəlman kəmal-ül imana yetişməmiş sayılır. Lizalik bu məsələdə diqqətli olmaq hamımızdan tələb olunur. Quran-ı Kərimdə bölgünü müxtəlif cür aparmaq mümkündür bu mövzuda. Məsələn, iki hissəyə bölmək olar. Əl-hübbul-məhbub və yaxud məmduh və əl-hübbul-məzmum. Bəyənilən məhəbbət və məzəmmət olunan məhəbbət. Sevilməyən. Misallar çox gətirmək olar. O bölgə ilə işim yoxdur. Mən mövzunu bölürəm üç hissəyə. Və birinci bölgümü başlayıram. Əl-hübbu fillah. İkinci bölgümüz Əl-hübbu məallah. Üçüncü bölgümüz Hübbullah. Bunlar hərəsi ayrı-ayrı müsəlmandan və yaxud insandan sadir olan məhəbbətlərdir.
Hübbullahı misalın Qur'an-ı Kerimdən gətirək. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve yut'imuna ta'ama ala hubbihi miskinan ve yetiman ve asira. İnma nut'imukum liwajhillah la nuridu minkum cezaa ve la şukura. Ayənin mənasını da bilirsiniz, səbəb-i nüzulunu da bilirsiniz, mövzumuza aid olan hissə. Salih əməl, Allahın bəyəndiyi əməli, Allahın bəndəsi məqsədi olmalıdır, ələ hübbihi. Allahın, belə deyək, Allaha xatir genişdir. Müxtəlif kəlmələr ora daxil ola bilər. Amma Allah məhəbbəti üçün dedikdə bu xüsusiləşir. İndi bizim bir bəhsimiz var. Onu da təfsir bəhslərində gələcəkdə təqdim eləyəcəm. Deməli, imanın həqiqəti nədir? İmanın kamalı nədir? Və imanın səmərəsi nədir? Bir mövzumuz olacaq. Orada bir növ bu mərhələlər izah olunacaq və misallar gətirəcəyik ki, kimdə həmən bu bölgümüz öz həqiqətin tapıb və kimdə tapmayıb. Deməli, Allah məhəbbətinə görə onlar miskinə, yetimə, əsirə öz qidalarını verdilər. Yəni, hübbən hübbullah, Allahı sevdiklərinə görə bu işi neynədilər? Gördülər. Bu bir misalımız. İkinci misalımız El-Hübbu Fillah. El-Hübbu Fillah nədir? Allahı sevərək bir işi görmək başqa şeydir. Allah belə deyək, Allaha yaxınlaşmaq üçün, Allaha özünü sevdirmək üçün bir iş görürsən, həmən o iş səbəb olsun ki, sən neynəyəsən, Allaha yaxınlaşasan və Allah səni sevə. Yəni, bunlar təqribən ikisi yaxın mənalardır, amma tam yaxın deyil. Məsələn, biraz aydın misal gətirək. O ibadət bölgüsü var deyə ticarət əhli, ticarət eləyir Allahla ki, cənnət ver mənə. Əbid, Allahdan qorxanların ibadəti ki, cəhənnəmə düşməyim. Və bir qisimdə Allahı bəzi hədislərdə gəlir. Əhlən ibadət əhli görüb ibadət elədi. Bəzi hədislərdə gəlib hübbən Allahı sevdiyinə görə neynir? İbadət eləyir. Cəhənnəm odundan qorxmaq üçün haramdan çəkinirsən. O haramdan çəkinmək sən onu vasitə qərar verirsən ki, neynəsən? Allah səni sevsin və cənnətə düşəsən. Və yaxud müəyyən digər əməlləri yerinə yetirirsən, müqabilində nə istəyirsən? Cənnət. Bu üçü də məhəbbətdəndir. Cəhənnəmdən qaçmaq da məhəbbət, cənnət istəmək də məhəbbətdəndir və Allahı əhl-i ibadət görüb ibadət eləmək də məhəbbətdəndir. Amma fərqlər var. İnsan surəsində oxuduğum ayə müqabildə heç nə istənilmir. Yəni, sırf nədir? Yalnız və yalnız Allah. Bu oldu hübbullah. Eləyirəm bu işi, amma mən heç nə istəmirəm. Və ikinci qisim nədir? Allah məhəbbətini əldə eləmək üçün özüm üçün bir vasitə qərar verirəm. Həmən o vasitədə əldə eləyəcəyim savabı da özüm üçün istəyirəm. İndi hədislə biraz da aydın eləyək. Diqqət edin. Əl-Məhasin kitabında səhifə 108-də 33 nömrəli babda hədis var. Bu hədis həm Peyğəmbərimizin özündən nəql olunub. Peyğəmbərimiz belə sual verib, təqribən eyni cavabları alıb və İmam Cəfər Sadıq əleyhissalam da öz əshabına həmən sualı verib, təqribən eyni cavabı alıb. Deməli,
İmam Cəfər Sadiq əleyhissalam soruşur ətrafında olanlar. Eyyü ural imani avsaq. Ura, urba kəlməsinin cəmində. Urba düyün mənası var. Yəni, belə deyək, möhkəm bir hissə mənası var. Düymənin o salınan yeri ki var, bu parçada. Həmən o hissəyə də deyərlər, urba. Adətən işarə olunar möhkəm bir hissiyə. İmanın ən möhkəm hissəsi, imanda ən möhkəm məqam nədir? İmam soruşur. Qalu Allah və Rəsuluhu ələm. Biz bilmirik, Allah və Rəsulu bilər. Yəni, sizdə Allah və Rəsulundan olan elmə əsasən, siz cavab verin, biz cavab verməyik. Fəqalə qulu, İmam Cəfər Sadiq ə.səlam dedi, yox, mən deyimi deyəcəm, amma siz də bir söz deyin. Fəqalu yəbnə Rəsulillah, əssalam. Bir qisim dedi ki, namaz. İmanın ən güclü nöqtəsi nədir? Namaz. İmam dedi, innə lissalati fadlən. Namazın öz fəziləti var. Lakin leysə bir salah. Sualımın cavabı namaz deyil. Qalu əz-zəkat, başqa bir qisim dedi ki, zəkat. İmam dedi ki, zəkatın da fəziləti var, amma sualımın cavabı deyil. Üçüncü bir qisim dedi, əs-saum, oruc. İmam dedi, onun da fəziləti var, amma sualımın cavabı deyil. Biri dedi, həc və ömrə, dedi, onlar fəzilətdə əməldə, amma sualımın cavabı deyil. Digəri dedi, cihad, dedi, o da fəzilətdə, amma sualımın cavabı deyil. Nə qaldı? Yəni, iman əgər ən möhkəm nöqtəsi namaz deyil, oruc deyil, yəni, firuiddin deyil. Bəs nədir? Qalu, cəm dedi ki, Fəllah və Rəsuluhu və İbn-u Rəsulihi ələm. Allah və Rəsulü və Peyğəmbər evladı daha yaxşı bilər. Fəqalə, İmam Cəfər Sadiq əs-səlam dedi, Qalə Rəsulullah. İmam Cəfər Sadiq əleyhissalam qalə Rəsulullah deyəndə mürsəl olur ya müsnəd olur? Müsnəd olur. O bursu dərsin bərəkətidir. Hər yanda baba gələcək. Mürsəl deyil, müsnəddir bu hissə. Peyğəmbərimiz buyurdu, İnnə əvsəqə ural imani əl-hubbu filləhi vəl-buğdu filləh. Allaha xatir sevmək və Allaha xatir nifrət eləmək. İmanın ən güclü, ən möhkəm nöqtəsi namaz deyil, oruc deyil, nədir? Məhəbbət. Başqa bir sözlə İmam Cəfər Sadiq əleyhissalam tam, belə deyək də, başqa bir söz deyir. Deməli, İmam Cəfər Sadiq əleyhissalam bu mövzuda buyurur. Hədis Miratul Uğulda Əllamə Məclisi deyir, Həsənun kəs-səhih, Həsəndir səhih hökmündə. Deməli, üsul kafi, Hüb fillah və buğd fillah bölməsi, 2-ci cild, Kitab-ül İməni və Kufr, 5-ci hədis. Hədisin sənədi etibarlıdır. Deməli, Fudeyl ibn Yəsar adında bir şəxs İmam Cəfər Sadiq əleyhissalamla soruşur. Səəltu Əbə Abdillah əleyhissalam. Ənil hübbi vəl buğd, əminəl imani huva? Soruşdum İmam Cəfər Sadiq əleyhissalamla ki, nifrət və məhəbbət imandandırmı? Yəni, imanın formalaşmasında məhəbbət və nifrətin rolu var ya, yox? Belə bir sual verir. Fəqalə, İmam Cəfər Sadiq əleyhissalam görürüz nə cavab verir? Və həlil imanu illəl hübbu vəl buğd. İman ibarətdir yalnız məhəbbət və nifrətdən. O məhəbbətin fərdləri var, namaz, namazla məhəbbət izhar edirsən, orucla izhar edirsən, cihadla izhar edirsən, xeyriyyəçiliyinə izhar edirsən və buna bənzər.
İmam deyir ki, iman ibarətdir hübb vəl buğzdan, iki hissədən. Məhəbbət və nifrət. Allahın sevdiklərini sevəcəksən, Allahın sevmədiklərini sevməyəcəksən. Bu iki hissə bir şəxsdə yoxdursa, həmən o şəxsin imanı nədir? Kamil deyil. Əgər inkara gedib çıxsa, o artıq dindən də çıxmış hesab olunacaq. Məsələn, bir nəfər günah eləyir, namaz qılan deyir ki, eyb yoxdur, işi üz yoxdur, dəymir. Deməli, bu insan Allahın sevmədiyi bir işi nə edir? İzin verir. Deməli, bu insanın imanı kamil deyil. Əgər ona şəriət donu giyindirsə, artıq bu addım-addım, qədəm-qədəm dindən çıxmağa başlayır. Summa tala hadihi al-aya. Sonra İmam Cəfər Sadiq əleyhissalam bu ayəni oxumağa başladı. Habbaba ileykum al-iman wa zayyanahu fi qulubikum. Allahdır imanı sizə zinətləndirib sevdirən. Wa karraha ileykum al-kufra wal-fusuqa ila axir al-aya. Deməli imanın bir hədisdə gəldi, ən güclü nöqtəsi Allahın sevdiklərini sevməkdir və sevmədiklərini sevməməkdir. Və digər bir hədisdə gəldi ki, imanın özü hələ nədir? Əl-hübbu vəl-buğdu. İman dedikdə nə nəzərdə tutulur? Lə iləhə illallah, Muhammed Rəsulullah. Həmin bu. Deməli, Allaha xatir sevmək, Allaha xatir nifrət eləmək, nifrət eləmək özü nə sayılacaq? İman sayılacaq. Yəni, imanın formalaşmasının yolu hədislərdə budur. Namaz deyil, oruc deyil, filan deyil, filan. Yəni, sən namazında təşəhhüd də deyirsən, salam da deyirsən, o namaz məhəbbət və nifrətdən ibarət olmasa onun xeyri yoxdur. Məsələ, İhdinə sıratəl müstəqim. Məni doğru yola hidayət et. Kimin yoluna? Sıratəl ləzinən əmtə əleyhim. Nimət verdiyin şəxslərin yoluna. İndi mən bu yolu sevməliyəm ya sevməməliyəm. Və bu sözü deyirəm. İhdinə sıratəl müstəqim. Sıratal ləzinən əmtə əleyhim. İndi məndə məhəbbət varmı? Həm sözə, həm məzmuna. O cümləni deyirəm. Əgər məndə istək məhəbbət yoxdursa, ki, nimət verilmiş şəxslərin yoluna müvəffəq olmaq istəyi, məhəbbəti yoxdursa, mən onu əldə eləyə biləcəm? Yox. Elə ərabilər kimi deyəcəklə, amənnə, Allah deyəcək, de onlara ki, iman gətirməyiblər. Yəni, deməklə deyil ki, onun nədir? Şərti şürutu da nədir? Olmalıdır. Ayənin ardı. Qeyril məqdubə aleyhim vələddallin. Yolun azmışlar, qəzəbə düçar olmuşlar, rəhmətdən uzaq düşmüşlər, möhürlənmişlər, filanlar, filanlar. Onların getdiyi yolu nə edirəm? Nifrətim var, sevmirəm. Nifrətim var. Fatihə surəsi nədən ibarət oldu? Məhəbbət və nifrətdən. Yəni, Fatihə surəsinin məzmununda olan məqamlara məhəbbətün və nifrətün olmasa, sənin qiraətün nədir? Ləqləqətül lisan. Fəqət əərabi kimi aməntu, aməntu, aməntu mələklər tərəfindən də xəbər gəlir ki, ləm tu'min, ləm tu'min, ləm tu'min. Təşəhhüdü, hər şey belədir. Oturub üstündə düşünsək, görərik ki, bir hissəsinə məhəbbət tələb olunur, bir hissəsinə nifrət. İstəm onu, uzaq ol, qaç. Və buna bənzər. Deməli, bir oldu Allahın özünü sevmək. Bir də oldu Allaha xatir bir iş görürsən və sevgi əldə eləyirsən.
Əlimdə olan kitab Mirzə Nuri'nin Müstədrək və Sair-i Şiədir. Deməli, 9-cu cilddə, səhifə 61-də 10204 nömrəli hədis. Hədis çox gözəldir. Onu nəzər üzə çatdırım və mövzumuza aid olan hissəni qeyd edim. Musafəhət ixvanəddin asluha min məhəbbətullah. Biz namazdan sonra adətən neynirik? Əhl-i beyti ziyarət edirik. Bütün ənbiya və mürsəlin mələikətirləha salam göndəririk. Və sonra bir-birimizlə neynirik? Görüşürük. Əl-ələ görüşmək. Əl-ələ görüşməyə ərəb dilində deyərlər musafəhə. Safəhərrəculu, ərrəculə bir kişi bir kişi ilə müsafəhə elədi, yəni əllərin salam qəsdi ilə sıxdılar. İmam buyurur ki, diqqət edin, İmam Cəfər Sadıq ə.səlam, musafəhət ixvan-ı din, din qardaşlarının biri digəri ilə salamlaşmaq məqsədi ilə əl sıxması min məhəbbətillah. Allah məhəbbətindəndir. Yəni, bu məsələnin kökü qayıdır hara? Allah məhəbbətinə. Qalə Rəsulullah, imam buyurur, Allah Rəsulu buyurmuşdur. Mən təsafəhə, ma təsafəhə ixvan fillah, Allaha xatir qardaş olanlar biri digəri ilə əl sıxsalar, illə tənasərət zunubəhuma, hər ikisinin günahı neynəyər? Ağac yarpağı kimi tökülər. Hətta yəudə kəyəum vələdət huma ummuhuma. Bir onlar elə bir hala gələrlər ki, hər ikisi elə bir anadan həmən günü doğulub. Görürsünüz İslamın bərəkətini, dinin bərəkətini, Allahın bizə rəhmətin. Adicə mümin qardaş, mümin qardaşın əlin sıxıb onunla salamlaşsa, savab qəsdi ilə dində bəyənilir, Allahın sevdiyi də ona görə sevirəm. Bu məqsədlə salamlaşmaq o həqqun nasdan başqa günahların hamısını neynəyəcək? Hamısını tökəcək. Və ləəksər hübbuhum təbəccülühuma kullu vahid li sahibihi illə kənə ləhu məzid. Birinin digərinə Allaha xatir məhəbbəti çox olsa onun payı deyir, obrisindən nədir? Daha artıqdır. Yəni, bir əl sıxmaq günahları tökürsə, əgər sənin qarşındakı mümin qardaşa məhəbbətin varsa, onun da sənə məhəbbəti var. Amma səndə ona qarşı nədir? Biraz çoxdur. Sənin payın nədir? İmam Peyğəmbər buyurur ki, daha artıqdır. Deməli, əl-ələ görüşmək Allah məhəbbəti, Allaha xatir olan məhəbbətlərdən biridir ki, bizə dinimiz onu bəxş edib. Deməli, Allahı sevərək biliş görmək, Allaha xatir iki nəfərin, digər nəfər artıq ola bilər, əskik ola bilər, bir iş görürsən, o da Allaha xatir, Allah məhəbbəti üçün və ən təhlükəli və ən qorxulusu əl-hübbu məallah. Allahla yanaşı sevmək. Bax, bu müşküldür. Qur'an-ı Kerimdə Bəqərə surəsi 165-ci ayə nəzər salaq. Bismillahirrahmanirrahim və minənnəsi mən yəttəxiz min dunilləhi əndadən. Əndad nid kəlməsinin cəmidir. Nid oxşar bənzər deməkdir, amma burada büt. Allahdan başqa ibadət etmək üçün bir büt. Deyir, bir qisim insanlar var ki, minənnas, demir ənnas, insanlar demir, minənnas. Bəzi insanlar var ki, Allahdan başqa bütlərə üz tutarlar, yuhibbunahum ki hubbillah. Allahı sevdikləri kimi o bütləri də neynəyərlər? Sevərlər. Deməli, Allahı sevirsən, Məkkə müşrikinə müraciət edirəm. Bəli.
Bəs bu Nisr, Yauqa filan, Lat, Hubel və bu bütlər onları da. Fərq var mı? Hələ onlar da Allahdır, Allah kimi sevirəm onları da. Həmən bu Allahla yanaşı məhəbbət nədir? İnsanı dindən çıxardır. Peyğəmbər öz qızı Fatiməni sevirdi, sevirdi. Kürəkənini sevirdi, sevirdi. Nəvəsini sevirdi, sevirdi. Müsəlmanı, mömini sevirdi, sevirdi. Allahı sevirdi, sevirdi. Kəhubbillah deyir. Peyğəmbərdən soruşur, ya Rəsulallah, Fatiməyə olan məhəbbətün, Allaha olan məhəbbətün kimidir, mislindədir? Deyəcək, yox, Allaha xatirdir. Nuh əleyhissalam evladın müəyyən müddətə qədər neynədi? Bir evlad kimi sevdi. Amma cəhənnəm əhli xətm hökmü çıxandan sonra nə oldu? Allahın dostu ilə dost, düşməni ilə düşmən. Öz zövcəsi ilə də və evladı ilə də oldu nə? Allah düşməni kimi rəftar elədi. Gəmiyə minəndən sonra ürəyində narahatçılıq hiss olmadı ki, ay mənim oğlum, ay mənim zövcəm, bunlar batar, boğular filan, vay halım xərəb ol. Yox, batsınlar. Allahdan uzaq düşüblərsə, onların hələ cəzası məhv olmadır. Allahın qəzəbinə düçar olmadır. Allah kimi sevmək olmaz. Hüb fillah olar. Allaha xatir sevə bilərsən. Allaha yaxınlaşmaq üçün sevə bilərsən. Amma kəhubbillah, Allah məhəbbəti kimi sevmək nədir? Şirkdir. Təzədən təkrar edirəm. Yuhibbunəhu kəhubbillah. Vəlləzina amənu əşəddu hübbən lillah. Amma iman gətirən şəxslər Allaha nədir? Daha şiddətli, daha yüksək səviyyədə məhəbbətləri vardır. Və onların məhəbbəti nədən ibarətdir? Sevgidən və nifrətdən. Bütlərə nələri var idi? Nifrəti. Allaha isə məhəbbətləri. Bu bölgü. Deməli, bizə bəlli oldu ki, Allahı sevmək, Allaha xatir sevmək, bir də Allahla yanaşı kəhubbillah, Allahı sevdiyin kimi sevmək. Bu üçüncü şirkdir. Bu işi kim görsə, həmən o insan dində deyil, tövbə eləməlidir və Allahdan bağışlanmaq tələb etməlidir. İndi Qur'an-ı Kerimdə Lə iləhə illallahın məhəbbət şərti açıq-aşkar var ya yox ki, Allah desin ki, Lə iləhə illallah deməzdən öncə sənin vücudunda mənə qarşı nə olmalıdır? Məhəbbət olmalıdır. Bəli, var. Aşkar, açıq-aşkar ayə varımızdır. Əuzu billəh minəşşeytanirrəcim, bismillahirrahmanirrahim. وَإِذَا ذُكِرَ اللَّهُ وَحْدَهُ اشْمَأَزَّتْ قُلُوبُ الَّذِينَ لَا يُؤْمِنُونَ بِالْآخِرَةِ Deməli, Zümer suresi 45. ayədə Allah Teala buyurur. Bir qisim insanlar var, onların yanında La ilahe illallah dedikdə onların qəlbində nifrət alovu qalxır. Kimlərdir onlar? O kəslər ki, ahirətə iman gətirməyiblər. وَإِذَا ذُكِرِ الَّذ۪ينَ مِنْ دُونِهِ اِذَا هُمْ يَسْتَفْشِرُونَ Allahdan başqası onların yanında adları tutulanda üzlərinə sevinç əlamətləri dolar, qəlblərinə də sevinç hissi dolar. Deməli, tək Allah zikr olunanda işmə əzzə nifrət, bezmək, usanmaq deməkdir. Kəlmədən narahat olurlar. Amma Allahdan başqasının adı tutulanda, məsələn, bütlərdən biri,
xoşhal olur, sevinir, ümid yerimi tapdım, sevincə qapanır. Deməli, bu ayə bizə nə öyrədir? Bu ayə bizə öyrədir ki, Lə iləhə illallah, ayə belədir, hələ Lə iləhə illallah. Çünki ayədə gəlir ki, Allah tək onların yanında, təkdir, şəriki yoxdur. Deyərək, zikr olunanda onların halı nə olur? Qarab olur, nifrət yaranır. Amma Allahdan başqa bütlər, şəriklər zikr olunanda nə edirlər? Ona rahatçılıq izhar edirlər. Bu birinci ayə ki, açıq-aşkar qeyd edir. İkinci ayəmiz Saffat surəsinin 35-ci ayəsi. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. İnnehum kanu iza qila lahum la ilaha illallah. Bir qisim insanlar var ki, onlara deyəndə yanlarında la ilaha illallah. Onlar nə hissi keçirərlər? Yestekbirun. Təkəbbürdən boğulanlar. Təkəbbür eləyərlər. La ilahə illallah. Necə yani la ilahə illallah? Nə la ilahə illallah? Kim dedi la ilahə illallah? Bəs bütlər, dədə babamız, nə qədər bütümüz var, o bütlərə nə qədər qurbanlar vermişik, xərc, maya. Yox, qəbul eləmərik. Sən dəlisən, sən sehirkarsan, sən şahirsən, sən kimsən ki bizə gəlib ağıl örgədəsən? Nə olub, bu narahatçılığın səbəb nədir? Bir dənə kəlmə deyib Peyğəmbər, lə iləhə illallah, çıxıb özündən. Ki, yox, necə yəni lə iləhə illallah? Olmaz. Ayə açıq-aşkar deyir ki, lə iləhə illallah, onun müqabilində eşidən kimi təkəbbür alovu şölələnir. Bu nifrətdən deyə məhəbbətdəndir. Bu onlarda. Amma möminin vəzifəsi nədir? Sevgi göstərmək, təkəbbür etməmək və işmi'zaz, narahat olmaq, usanmaq. Belə şeylər nədir? Olmamalıdır. Kafirin yanında bütün adı tutulanda ayə deyir yestəbşirun. İstəbşərə müjdə, sevinç və səadət hissi. Mümin necə olmalıdır Allahın adı zikir olunanda? Yəni, bu, oxuduq, dinimiz nədən ibarətdir? Hüb və əlbuğz. Ayəni elə bir çevir. Bizə şərt çıxacaq qarşımıza. Lə iləhə illallahın şərtlərindən də biri nədir? Məhəbbətdir. İndi bu alimlərimizdən bunu şərt kimi hesab eləyən var ya, mən özümdən çıxarıram bunu. Xeyr. Deməli, bizim ən qədim üləmalarımızdan biri olan Şəhid Sani Lümə Rəvdatil Bəhiyyənin sahibi ki, Lümət-i Diməşqiyyəyə şərh yazan və yaxud Məsalik-il İfham kitabları çoxdur. Muniyyətil Murid filan filan. Bir də bu böyük fəqihin, mühəddisin kitabı var. Musəkkinul Fuad İndə Fəqdil Əhibbə. Deməli, sevdiyin insanları itirən zaman qəlbi sakinləşdirən, aramlaşdıran. Kitabın adı belədir. Yəni, mənim bu kitabım əzizlərin, evladların İtirən şəxs oxusa, özündə nə tapacaq? Təskinlik tapacaq. Həmən o kitabda, 27-ci səhifədə Şəhid Sani buyurur. Deyir ki, insanla sevdiyi insan ayrılanda, o çalışır, o boşluq ki yaranıb, o boşluğu doldurmaq üçün axtarışa çıxır. Axtarır. Məsələn, anadır, evladı, dünyasını dəyişib, deyirsən, ölüb qəbul eləmir. Yox, gələcək. Niyə? Çünki o boşluğa razı deyil. Onun yerini dolduracaq bir şey tapa bilmir.
Amma gündə deyək, əmən bu ananı evlad incidirdi və döyürdü. Onun ölüm xəbərini eşidəndə əksinə bəlkə sevinir. Niyə? Çünki sevmirdi. Sevdiyi insanı itirəndə boşluq yaranır. O boşluğu doldurmaq üçün insan axtarışa çıxır. Və o sevdiyi insanda şəhid sani nə deyir? Deyir, onda həmən o sevdiyində ki, itirmişdi, onun əvəzini axtarırdı. O əvəzində bir neçə şey var ki, onlar olmalıdır. Birinci, deməli, لِأَجِلْ أَنْ تَتَسَلَّ عَنْهُ تَطْلُبْ لِنَفْسِكَ مَحْبُوبًا غَيْرَهُ وَتَّجْهَدْ فِي أَنْ يَكُونَ مَوْسُوفًا بِحُسْنِ السِّحَّةِ Sağlam olsun, gözəl olsun, davam el-mülazəmə, səndən ayrılmasın. Deməli, sağlamlıq, gözəllik və səndən bir daha ayrılmasın və ziyadət el-uns və sənə o qədər yaxın olsun ki, vəhşət yaranmasın. Adətən ayrılıqdan nə yaranar? Vəhşət yaranar. Və təmam el-mənfəə və hər iki tərəf biri digərindən nədir? Mənfəət götürsün. Mənfəətin tamamını istəyər. Şəhid sani deyir ki, əzizin və yaxud sevdiyini itirən şəxs axtarışda belə bir sifətlərə malik olan bir varlıq axtarır ki, o itirdiyini neynəsin? Yeri dolsun. Şəhid sani buyurur ki, وَمَا ذَٰلِكَ إِلَّا الْاِشْتِغَالُ بِاللَّهِ Həmən bu dedikləri və heç kimdə tapa bilməzsən, yalnız və yalnız Allahda. Allah insandan ayrılır ya ayrılmır? Ayrılmır. Allah insanı yaratdığını sevir ya sevmir? Sevir. Vəhşəti qaldırmaq üçün hər növ vasitələr yaradır. Mənfəətin də saysız hesabsız anbaan təzələnir. Buyurur. وَقَدْ جَعَلَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهُ وَآلِهِ وَسَلَّمَ الْحُبَّ لِلَّهِ مِنْ شَرْطِ الْإِيمَانِ Şəhid Sani bizim Şiyyə kitabında Musəkkin el-Fuatda buyurur. Allahı sevmək imanın nədir? Şərtlərindəndir. Hardan deyirsən bu sözü? Deyir, çünki bu şərti Peyğəmbər kəsib. Bu şərti kim kəsib? Peyğəmbər kəsib. Peyğəmbər hansı hədisdə imanın şərti məhəbbət olduğun deyil. Bu onun mənbəsindən oxuyum. Deməli, Müstədrək Vəsail-i Şiə 12-ci cild, səhifə 234, 13973 nömrəli hədis. Mişkatil Ənvar qədim bizim hədis kitablarımızdır. Nuri oradan götürüb Peyğəmbərimiz buyurdu. Səlas mən künnə fihi vəcədə ta'məl iman. Bəzi hədislərdə gəlib ta'məl iman, bəzi hədislərdə gəlib həlavətəl iman. Fərq nədir? Ta'məl iman imanın dadı. Həlavətül iman, imanın şirinliyi. O şirinlik daddan nədir? Daha yığcam və daha dəqiq. Bizi başa düşməyimiz üçün bir kəlmədir. Hər iki halda imanın dadı şirin olacaq ya tuş olacaq? Təbii ki, şirin olacaq. Amma kəlmə kimi bu cürünə gəlmişdi. Deməli, Allah Rəsulü imanı bənzədir şirin bir qidaya və deyir, o qidanın da nəyi var? Şirinliyi var. Və bu şirinliyi də əldə eləmək üçün üç şey var ki, o səndə olsa imanın şirinliyini nəyəcəksən, dada biləcəksən. Nələrdir? Mən kənə Allahu və Rəsuluhu əhəbbə. Bu hədisdə
əhəbbu xeyirlər, o xətadır. Kanənin elə bir xəbəri fəthə ilə gələcək. Feildir. Bu olacaq isim. Əhəbbə. İleyhi mimmə sivahuma. Deməli, imanın dadı, imanın şirinliyini bir nəfər hiss etmək istəyirsə, əldə etmək istəyirsə, üç şey olmalıdır. Birinci, Allah və Rəsulu həmən o şəxs üçün. Allah və Rəsulundan başqa, Allah və Rəsulu və Allah və Rəsulundan başqa. Həmən bu şəxsin Allah və Rəsulu, Allah və Rəsulundan başqa nə varsa hamısından nə olmalıdır? Daha sevimli olmalıdır. Sevməlidir, ha, əhəb. Hüb sevgi deməkdir. Amma əhəbsə mübaliğə formasıdır onun. Allah və Rəsuluna olan məhəbbət başqalarına nisbətən nədir? Mübaliğə halında olmalıdır. Və başqalarına olan məhəbbət də Allaha xatir olmalıdır ya, amma üçüncü qismə daxil olsa dindən çıxacaq şəxs. Bu incəliyə təzədən bir fikir verir. Allah və Rəsulu mən mömin hesab olunmağım üçün mənim üçün nə lazımdır? Allaha xatir sevdiklərimdən daha nə olmalıdır mənim üçün? Daha sevimli olmalıdır. Belə olsa məsum buyurur ki, şəxs imanın, ləzzətin, dadın nə edəcək? Dadacaq. Və mən kənə yuhibbul mərə la yuhibbuhu illə lillah. İkinci yol. Mömin insan, Allaha təslim olmuş insan, başqa birisinə məhəbbəti varsa, o da nəyə xatır olmalıdır? Allaha xatır olmalıdır. Məsələn, ərlə arvad arasında olan sevgi, evladla valideynlər arasında olan sevgi, din qardaşı ilə din qardaşı arasında olan sevgi, bunlar hamısı nəyə xatır olmalıdır? Allaha xatır. Əgər bunu canlandıra bilsə, Allaha xatır o demək deyir, ha, sən mənim qardaşımsan, Allaha xatır. Ayağımı tapdalasın, iki gözümü bir deşikdən çıxararaq. Bu o, kəlmə yox. O sənin ayağı tapdayanda deyəcəksən ki, bu, heç bir problemi yoxdur. Səni çətinliyə salanda sən nə edəcəksən? Onu necə deyərlər, əlvə bir dəyənək alıb əziyyət eləməli deyilsən. Əgər eləsən, deməli sən onu Allaha xatir sevməmsən. Bu məsələyə də diqqət olasın. Sonuncu, və mən kənə yulqa finnari əhəb iləyhi minən yərcə iləl kufri bə'də ən ənqəzəhullah ən. Bir şəxsdir, ona deyirlər ki, səni atacaq, oda yandıracaq. Qayıt, kafir ol. Bu insan, bu dünya odu ilə razılaşıb, dünya odunda yanmağı tərcih edib, o təqiyyə mövzusunu çıxır. Yəni, elə bir şeydir ki, ondan heç təqiyyə də qabul eləmirlər. Məsələn, bir şəxsdir, onun təqiyyəsi də qabul deyil. Ya Əhl-i beyti təhqir eləyirsən, ya da ki, nədir? Başqa bir yüngül bir cəza. Elə yolda qoyurlar ki, təqiyyə yolu da yoxdur. Bu insan nə edəcək? Dünya oduna razı qalacaq, amma küfrə qayıtmaq nədir? Razı qalmayacaq. Yəni, oda düşmək onun üçün daha sevimli olmalıdır küfrə qayıtmaqdan. Belə bir halda olsa şəxs, məsələn, Yahudidə olub müsəlman. Misal. Buna təzik göstərilir ki, qayıt təzədən olcuna Yahudi, mürtəd ol. Mürtəd ol. Əgər mürtəd olmasan, səni işdən çıxaracaq, sənə əziyyət eləyəcək, sənə filan eləyəcək. Bu əziyyətlər onun üçün İmandan çıxmaqdan daha sevimli olsa, həmən bu şəxs
imanın dadın ləzzətin görəcək. Həmən bu hədisi Şəhid Sani Musəkkinil Fuatda gətirir. Deyir ki, imanın peyğəmbər şərtin kəsib ki, məhəbbət şərti. Hər üçündə də nə vardı? Məhəbbət. Allah və Rəsulü daha sevimli olmalıdır. Bir, küfür qayıtmaqdan dünya əziyyəti görmək, elə bir dünya əziyyətinə qapanmaq sənin üçün daha sevimli olmalıdır və mömin bir başqasını sevəndə kimə xatir sevməlidir? Allah'a xatir sevməlidir. Deməli, imanın hər bir yolu məhəbbət şərti ilə cızılır. Qur'an-ı Kerimdə digər bir ayə vardır. Bu ayəyə diqqət eləyək və xahiş edirəm biraz tələsməyək. Çünki ola bilsin ilk ibtidadan bir etiraz yaransın. La ilahe illallahın şərtlərindən dedik ki, Qur'an-ı Kerimdə açıq-aşkar və işarə halında məhəbbət şərti vardır. O la ilahe illallah ki, orada məhəbbət yoxdur, onun xeyri yoxdur. Elə bir deyirsən ki, İyyâke na'budu və İyyâke nəstə'in, amma gündəlik həyatında nə Allaha ibadət edirsən, nə də Allahdan kömək diləyirsən. Allahı Ər-Rəhman-Ər-Rəhim çağırırsan, amma gündəlik həyatında onu Ər-Rəhman-Ər-Rəhim hesab eləmirsən. Və buna bənzər. Ayət-əl Kürsünün 256-cı ayəsi. Allah Teala buyurur, Bismillahirrahmanirrahim, Lə ikrahə fiddin. Dinimizdə nədir? İkrah, məcburiyyət yoxdur. Bəs bu cəza tədbirləri, oğrunun əlin kəs, zinakara yüz qamçı vur, cihad kafiri öldür filan, bunlar məcburiyyət hesab olunur ya olunmur. Allah Taala hər şeyi izah eləyib, bax buna çox diqqətsizdən tələb edirəm. Amma biz o izaha baxmırıq. Allahın izahına məhəl qoymuruq. Özümüzdən başlayırıq təfsirlər eləməyə. Necə yəni, Allah Taala bir dində ikrah yoxdur, deməli məni heç kim filan işə vadar eləyənməz. Mən filan günahı eləmək istəyirəm, özüm bilərəm, Allahım bilərəm. Heç kim, möminlər mənə etiraz eləməsinlər. Dində ikrah yoxdur, mən neyinirəm, özüm bilərəm. Bax, gəlin ayəyə bir daha təzədən nəzər salaq. Əgər rüşd və qəy aydın olduqdan sonra, bax, diqqət edin, mən öz sözümü deyirəm. La ikrahə fiddin bir şərt. Dində ikrah yoxdur, amma bir şərt var. Qəy ilə rüşd aydın olduqdan sonra. Rüşd nədir? Rüşd hidayət. Rüşd gözəllik. Rüşd fayda. Rüşd mənfəət. Rüşd xeyir. Rüşd fəzilət. Bəs qəy nədir? Qəy küfür, zəlalət, zərər, qara, zülmət. Bu qəydir. İndi gəlin təsəvvür eləyək. Rüşd bizə aydın oldu və qəy də bizə nə oldu? Aydın oldu. Ortada ikrah qalır. İkrah biz hesab eləyərik, amma həqiqətdə ikrah deyil. Məsələn, ana öz evladını məcbur nəyir? Yatızdırır. Məcbur salır yerinə ki, yatmalısın. Uşaq yatmaq istəmir. Böyüklərlə ikiyəcən, üçəcən oturmaq istəyir. Olar ya olmaz onu məcbur eləmək. Bu məcburiyyət deyil əslində. Bu nədir? Onun üçün faydadır. Çünki yatmasa
səhər-səhər məktəbə gedə bilməyəcək, sinifdə yatacaq, dərsi başa düşməyəcək və günü qapqara qaralacaq. Yemək istəmir, mən yemirəm. Necə yemirsən? Su içmişəm, şokolad yemişəm. Yox, yeməlisən. O bilmir axı, onun bədənində çatışmayan maddələr var, valideyn bilir. Ona məcbur deyir ki, ya budur, ya da yemək yoxdur. O da biraz acıyır, boynun bükür, gəlir, həmin o yeməyi yiyir. Uşaq çimmək istəmir, hamama girməkdən qorxur. Gəlin məcbur eləməyəyin. Onlar, ya o insan ki, etiraz eləyir, ha, məcburiyyət yoxdur, filan yoxdur, amma özünün həyatı nədir? Bir diktator kimi oturub, hər şeyi məcbur özü eləyir. Amma kiçik həcmdədir. Amma baxanda belə görürsən ki, ortada məcburiyyət deyilən şey yoxdur. Məcburiyyət nə vaxt bəyənilməz olar? Məcburiyyət nə vaxt ikrah, nə vaxt ikrah sayılar? O vaxt ki, rüşdlə və qəy sən ayırt eləyə bilməsən, izah olunmasın sənə. Bir nəfərin evladı kafir olmaq istəyir. Ata ona təzik göstərir. Cib xərcliyi verməyəcəm, filan eləməyəcəm, filan eləməyəcəm. Bu da o cib xərcindən qorxur. O fikirlər ki, onun arxası üçün getmək istəyirdi, o adamlar ki, onlarla görüşmək istəyirdi, ondan nə edir? İmtina eləyir. Bu ikrahdır ya onun üçün bir nemətdir? Bir nemətdir. Ayə aydındır, dində vallahi ikrah yoxdur. Amma şərt nə? Qəy və rüşd qabaqcadan nə olmalıdır? Təbəyyənə, aşkar olunmalıdır. Bir şeyin, bu barmağımızı qoyuruq bunun üstünə, bunun rüşd olduğu və bunun qəy olduğu bizə nə olmalıdır? Qabaqcadan aydın olmalıdır. O aydın olandan sonra uşağı məcbur çimizdirmək, uşağı məcbur yedizdirmək, qış ayıdır, qıraq, həyətdə qar yağır, şaxtadır, uşaq mayka ilə istəyir çıxsın, həyətdə oynasın. Ana məcbur qoymur, uşaq oradan qaçır, tutur bir qapaz filan, qapını bağlayır, uşaq ağlayır, narahatır, siz mənim haqqımı tapdalıyırsınız. Mən insan hüquqlarına müraciət eləyəcəm, filan eləyəcəm. Aleykum, salam və rəhmətullah. Bu, ona qarşı olan təpki, təziq, rüşddir, nemətdir, xeyirdir. Və bu şeydə heç vaxt ikrah hesab olunmaz. İndi, bir nəfəri Peyğəmbər kimi məcbur eləyib, Lə iləhə illallah deyin. O qılınc müsəlmanı elə şey yoxdur. İslamda qılınc nədir? Çün Lə iləhə illallahın şərti nədir? Qılıncla məhəbbət olur. Deməli, qılıncla olan din nədir? Din deyil. Allahdir, din deyil. İkrah yoxdur. Sən ona neyi başa salmasan? Bu işin rüşdün. Ey ana, sənin evladın məsələn Qurban bayramında şəkər bura yemək istəsə onu qadağan elə, qoyma. Niyə? Çünki evlad şəkər xəstəsidir, həkim belə məsləhət görür. Ana təzik göstərir, ana qarşısını alır, ana təpki filan filan. Bunlar hamısı uşaq üçün nədir? Rüşddir. İkrah deyir, o onun faydasını, mənfəətini, xeyir olduğunu indi dərk eləməsə də müəyyən müddətdən sonra nə olacaq? Dərk eləyəcək. Buna bənzər misallar çoxdur. Bu mülahizəmi xahiş edirəm, heç kim unutmasın. Dində ikrah yoxdur, şərtlə. Qəylə rüşd kamil şəkildə şəxsə dəlillə, sübutla nə olmalıdır? Aşkar olunmalıdır. Aşkar olunsa, heç kim deməyəcək ki, dinimizdə nədir? İkrah var. Məsələn, bir nəfər oğurluq eləyir,
İmam Əli Aleyhisselamın dönəmində gəlir yanına ki, mənim istəyirəm şəriət tətbiq olunsun sizinlə. Bəlkə məcbur eləyiblər səni, get sabah gələrsən. Bəlkə yuxulu olmasan, bəlkə filan deyir, yox, hələ mən bu işi görmüşəm. Və əl dedikdə bizim şiyə fikrində bu biləngdən, bu hissədən kəsim yoxdur. İkinci, bax bu hissədən, bu oyuqdan deyək, bu iki də sümük, iki ədəd sümük nə olar? Kəsilər. Şərti şürutu var, ha? Oğurluğunda elə birdən-birə tutduz, qafaz, düyün, əlin kəsin, elə şey yoxdur. Elə məsələnin içində məsələ var ki, şəriət hökmünü kim tətbiq eləyə bilər? Bu məsələdə bizim şiyə fəqihləri bölünür iki hissəyə. Bir qisim alimlərimiz deyir ki, 12-ci imam və onun özü mübarək əli ilə təyin elədiyi şəxs olmasa, şəriət hökmünü tətbiq eləməyə ixtiyarın yoxdur. Kiməsə nə zinanın, nə oğurluğun həddin vurmağa ixtiyarınız yoxdur. Ya imam, ya da ki, onun əli ilə təyin elədiyi şəxs. Və digər fəqihlərimizsə deyir, yox, şəriət hökmünü şəriət şərti şürutu ilə hər bir müsəlman tətbiq eləyə bilər. Lazımdır nə imama müraciət eləmək, nə də onun naibinə. Əgər bir nəfəri, belə deyək, məsələn, ki, filan günahda görüblərsə və şəriət şərti şürutu ilə belədirsə, bəzi fəqihlərin nəzərinə əsasən şəriətin hökmünü neynəyə bilər? Tətbiq eləyir. İndi bu iki rəydən hansı haqdır? Onun özünün nədir? Geniş müzakirəsi var, ondan işimiz yox. Və oğurluğun da şərti şürutları var, həddi var, hansı miqdarda oğurluq olunsa, cəmiyyət filan, hər şey nəzərə alınır. Biz təsəvvür eləyək ki, hamısı yerindədir. Bu insan ilhah eləyir ki, mənə şəriətin hökmünü tətbiq elə. İmam Əli Aleyhisselam şəriətin hökmünü tətbiq eləyir, onun bu və niyə məhz buradan yox buradan, bunun özünün də geniş bəhsi var. Bir Yusuf Aleyhisselamın Misir qadınlarının qarşısına çıxanda o meyvə qatdağnə əydiyəhunnə əllərini kəsdilər, meyvə kəsəndə insan bu hissəni kəsməz, kəssə barmağın kəsər və oradan istifadə olunur. Və bir də hədis var, İmam Rıza Aleyhisselam buyurur ki, bu sizin deyil, bu Allahındır. Bunu heç kim kəsməyə ixtiyar yoxdur. Ki, səcdədən məhrum eləyəsən şəxsi. Bunun hənutu var, bunun səcdəsi var, bunun filanı var. Bu Allahındır, sənin deyil. Siz cinayətə görə bu barmağı götürə bilərsiniz. Barmağın bu hissəsi. Amma bu Allahındır, hədisdə belə gəlir. Xülasə. Deməli, dinimizdə ikrah yoxdur. Şəxsin əlin kəsirlər, imamın əleyhinə olan şəxslər gəlirlər vəsvəsə eləməyə, şeytanlıq eləməyə. Aa, sənin əlvi kəsib, gəlin etirazımızı bildirək, cəm olaq, filan olaq. Bu insan, inşallah vaxtında onu da geniş şəkildə gətirəcəm sizlər üçün. Bir xütbə eləyir, əli kəsilə-kəsilə. Mənim əlimi kəsib Allahın ən fəzilətli şəxsi, imam, peyğəmbərin əzizi, Allahın sevimlisi, əlin kəsib, ha, elə tərifləyir, bu şeytanlar qalırlar ki, kaş bunun elə belə çıxıb gedəydi, istəyirdi bir zərbə vuraq, bu tərəfdən də bu ağıllı başladı imamı mübaliğə ilə tərif eləməyə. Niyə? Çünki rüşd olduğunu bilir. Nə deyir? Mən ahirətdə əzab çəkmək istəmirəm. Məni yıx yerə kəsərmi? Özüm kəsə bilmirəm. Məni məcbur elə. Niyə belə razıdır bu işdən? Çünki rüşd olduğun bilir. Nəyin qəy olduğun, nəyin də rüşd. Uzun danışmaq olar mövzumuzdan kənara çıxmayan. Deməli, bu üç ayədə bizə açıq aşkar bəllidir. İndi, bir nəfər çıxır, deyir ki, məndən Allaha sevimli bəndə yoxdur. Filan kəs Allahın sevimli bəndəsidir.
Sözlə insan Allahın sevimli bəndəsi olur ya yox? Qurana nəzər salaq görək olur ya olmur? Deməli Allah Taala Qurani Kərimdə Maidə surəsinin 18-ci ayəsində buyurur. Bismillahirrahmanirrahim. Qalatil yahudu və nəsara. Yahudilər və nəsranilər dedilər. Nəhnu əbnaullah. Biz Allahın evladlarıyıq. Və əhibbauhu. Və Allahın sevdiyi bəndələrik. Biz Allahı sevirik, Allah da nədir? Bizi sevir. Biz Allahın sevimli bəndələriyik. Tamam. Gəlirik. Ali İmran surəsi 31-ci ayə. Bismillahirrahmanirrahim. Qul in kuntum tuhibbuna Allaha fattabi'uni. Yuhibbukumullah ve yaghfir lakum zunubakum. Eğer Allah'ı sevirsinizsə mən Muhammed sallallahu aleyhi ve sellem mənim arxamca gəlməlisiniz. Allah'ı sevən kimin arxasıca getməlidir? Peyğəmbərin. Allah'ı sevən Peyğəmbərin arxasıca getmirsə, deməli o şəxs Allah'ı sevmir, Allah da o şəxsi nədir? Sevmir. Təzədən. Filankəslər, filankəslər dedilər ki, biz Allah'ın evladlarıyıq və biz Allah'ın sevimli bəndələriyik. Allah buyurur, əgər mənim sevimli bəndəm olmaq istəyirsənsə, sonuncu Peyğəmbərin arxası izlə neynə? Getkinə. Yəni, iddiayla deyil ki, Allah məni sevir, mən də Allahı sevirəm. İddia eləyə bilərsən, elə. Amma gəl bir yoxlayaq. Sən Peyğəmbərin dediyi filan işi görürsən, yox. Filan işdən çəkinirsən, yox. Filan əməli yerinə yetirsən, yox. Bəs sən 100% Allah səni sevmir. Yəqin bilcinin. Hardan bildin Allah məni sevmir? Allah deyir Quranda. Əgər in kuntum tuhibbun Allah. Əgər Allahı sevirsinizsə, Peyğəmbərimin arxası izən gedin, yuhibbukumullah. Allah sizi sevəcək. Peyğəmbərin arxası izən getməyənə Allah nədir? Sevmir. İddiayla deyil. İndi iki ayəmiz var, onu da oxuyayım. Deməli, Əl-Maidə surəsi 54-cü ayə. Ayə diqqətli. Ya eyyuhəlləzina amənu mən yərtəddə minkum ən dinihi fəsəvfə yətilləh biqovmin yuhibbuhum və yuhibbunəhu. Diqqətli. Minkum yəni sizlərdən, iman əhlindən, müsəlmanlardan. Bir nəfər müsəlmandır, İslamı neynədi? Tərk elədi, getdi. Allah Taala deyir, səvfə yətilləh bi qovmin. Allah Taala bir dəstə insan gətirəcək. Onlar Allahı sevirlər, Allah da onları neynir? Sevir. Bu necə əldə eləyək bu halı ki, Allah bizi sevsin, biz də Allahı sevək. Birinci, mürtəd olmamaq. Mürtəd olmamaq necədir? Yəni, dindən çıxmamaq. Dindən çıxdın, Allah səni neynəmir? Sevmir. Bu bir. İkinci, əzillə ələl müminin. Mümin müminin qarşısında nə olacaq? Zəlil. Zəlilin mənası burada, yəni tapdaq altında, əzilmiş, büzülmüş yox, təkəbbür eləməyəcək, təvəzzökar olacaq. Bir, bunu unutmayın. Əizzə ələl kafirin, küfr əhlinin qabağında nə olacaq? Təkəbbür eləyəcək, onu özün onlardan nədir? Yuxarı tutacaq. Hədisdə belə gəlir. Ət-təkəbburu əməməl mütəkəbbiri ibadətun. Təkəbbür əhlinin qarşısında təkəbbür eləmək nədir? İbadət sayılır. Möminin bir neçə məsələ var ki, orada ixtiyar ona verilməyib.
Biri nədir? Özün zəlil eləmək. Onun ixtiyarı yoxdur ki, özün neynəsin? Zəlil eləsin. Ala kulluha. Və la yəxafunə ləvmətə laimin. Məzəmmət eləyən, qınaq eləyən insanların məzəmmətinə, qınağına nədir? Əhəmiyyət verməyəcək. Zəlikə fadlullah yu'tih men yəşa və Allahu vasiun alim. Deməli, Allah Allahı sevirlər, Allah da onları sevir. Bunlar neyinədir ki, Allahı sevdilər, Allah onları sevdi? Deməli, möminin qarşısında təvəzzü, kafirin qarşısında təkəbbür və qınaq, məzəmmət əhlinin yanında özün narahat hiss etməmək. Məsələn, misal deyək, bir nəfər ictimai bir yerdə namaz qılmağa utanır. Ki, deyəcək, bu namaz qılandır. Utanır. Ki, deyərlər ki, buna baxıb, burada namaz qılır. Kiminsə qınağına, məzəmmətinə məhəl qoydu. Həmən bu şəxs nədir? Allahın sevdiyi bəndə deyil. O Allahı sevmir, Allah da onu sevmir. Deməli, din işində ləvmətə laim çox əhəmiyyət kəsb eləyən məsələlərdəndir. Xüsusən bizim yaşadığımız dövrdə. Namaz qılansan, yox. Namaz qılan deyə gizlədir. Niyə? Çünki oturublar filankəsinə, onlar hamısı belə deyək, müşriki el-Məkkə, Məkkə müşrikləri ilə oturub namaz qılanam deməyə utanır. Deyər, bu, sən aşağı təbəqədənsən. Küftüdür namaz qılan aşağı təbəqə. Allahın sevimli bəndəsi haçaqdan aşağı təbəqə hesab olunur. Qınağı əhəmiyyət verdinsə din işində, bil günən sən Allahı sevmirsən, Allah da səni sevmir. Tövbə elə. Və sonuncu ayəmiz Bismillahirrahmanirrahim. Qul in kana abaukum ve abnaukum ve ihvanukum azvajukum ashiratukum amwalun ticaretun mesakin. Deməli qoy sayım. Atalar, evladlar, qardaşlar, zövcələr, qohum əqrəbə, var dövlət, ticaret, mesakin məskənin cəmidir. Yəni yaşayış yeri. Əhəb ileykum minallah ve rasulihi. Bu sadalananlar sizin nəzərinizdə Allah və Rəsulundan sizə daha sevimlidirmi? Əgər belə olsa, şəxs nədir? Allahı sevmir, Allah da onu sevmir. Deməli, ayə demir, atalarınızı sevməyin, evladlarınızı sevməyin, zövcələrinizi sevməyin, var dövlət və ticarət və məhəbbətin olmasa, Allah bunu demir. Məhəbbət olmalıdır nə? İkinci qism. Allaha xatir. Allaha xatir. Allaha xatir də qayıdır hara? Allahın məhəbbətinə. Çünki hədisdə oxuduqda mömin möminlə əl sıxması Allaha xatir olan işdir. Amma imam deyir ki, qayıdır hara? Aslu hubbillah. Allah məhəbbətinin əslindən bir üsulundan biridir. Hədis kitablarımızda bir hədis gəlir. İləli şəraiə Şeyx Səduqun 113-cü səhifə 117-ci bab 1-ci hədis. Filan kəsdən, filan kəsdən gəlir. Deməli, qalə Rəsulullah. Allah Rəsulu buyurdu. Əhibbullahə limə yəğzukum bihi min ni'amihi. Allahın nimətlərinə görə neyniyək? Sevək. Və əhibbuni lihubbillah. Məni də Allah sevgisinə görə neyniyin? Sevin. Deməli, Allahı sevirik, Peyğəmbəri də
Allahı sevdiyimizə görə neynəməli? Sevməli. Allah kimi yox. Allahı sevirik deyə Peyğəmbəri də neynəməli? Sevməli. Gəlirik Kumeyl duasına. Mən bu duaya çox önəm verərəm. İmam buyurur. Əturaka muəzzibi binarikə bə'də təvhidikə. Tohidim mənim olduqdan sonra, mən tohid əhli olduqdan sonra, yəni La ilahə illallah. Tohid əhli olduqdan sonra, ya Rəb, sən məni, mənə əzab verərsən mi? Yəni burada istifham istinkardır. Yəni mənə əzab verməzsən. Tohid əhlinə nədir? İmam deyir, əzab yoxdur. Gəlirik başqa bir məsələ. Ətusallitun nar alə vucuhin xərrət li əzəmətikə sacidə və alə əlsunin nataqat bi təvhidikə sadiqə. Mövzumuza aid olan hissəsi. Sadiq, tohidin şərtlərindən biri nə idi? Sıdq. Sıdqı geniş izah eləmişik. İmam deyir ki, mənim dilim sidq ilə tohidvi neyniyib, deyib. Həmən bu üzə od müsəllət ola bilərmi? Ola bilməz. Digər birisə, Fəhəbni ya ilahi və seyyidi və mövlai və rabbi, sabartu alə əzabikə. Təsəvvür eləyək ki, mən sənin mənə verəcəyin əzaba dözdüm. İmamdır. Fəkeyfə asbiru alə firaqikə. Amma səndən ayrılığa mən necə dözə bilərəm? Bu nədir? Məhəbbət. Yəni, tohiddə nə? Məhəbbət. Deyir, əzaba birinci verməzsən. Çünki mən tohid əhliyəm. Təsəvvür eləyək ki, mən əzab verdim, mən də səbr elədim. Amma sənlə ayrılığa firaq, ayrılıq. Ayrılığa nədir? Mən dözə bilmərəm. İmam Musa Kazım əleyhissalamla da gözəl bir kəlmə vardır. Bunlar hamısı Məfatihül Cinandadır. İmam Musa Kazım əleyhissalam buyurur, bu çapdan 150-də, Allahümme inni əta'tuke fi əhəbbil əşyai iləykə. İmam Musa Kazım əleyhissalam buyurur ki, Ya Rəb, mən sənə daha sevimli olan işdə itaat etmişəm. İmam buyurur, Allahümme inni əta'tuke fi əhəbbil əşyai iləykə və huvət təvhid. Allahın ən sevdiyi şey nədir? Tohid. Tohid nədir? Hüb və əl-buğd. Və ləm əxsikə fi əbğadıl əşyə iləyk. Ən nifrət sevmədiyin işdə sənə üsyankar olmamışam. Yəni, o işi yerinə yetirməmişəm. O da nədir? Şirk, küfür. Və huvəl küfru. Fəğfirli mə beynəhuma ya mən iləyhi məfərri. Bu ikisinin arasında olan nə işlərin varsa onları bağışla. Deməli, tohid, küfür. Tohiddə itaət eləmişəm, küfürdə üsyan eləməmişəm. Ortasında nə varsa bunları mənə neynə? Ya Rəb, bağışla. İmamın gözəl kəlmələri var da ondan vaxtı almayaq. İndi, həm əməl tələb olunur, həm də istəmək tələb olunur. Bunlar hamısı istək ismindəndir. Şeyx Tusinin Misbahil Mütəhəccidində əlimdə olan çapla səhifə 299-da. Bir sətir. Əsəlukə nurə fi basari. Gözüm üçün nur istəyirəm. Vəl yəqin fi qəlbi. Qəlbim üçün yəqin istəyirəm. El ixlas fi əməli. Əməlim üçün ixlas istəyirəm. Və zikrukə alə lisan, zikrəkə alə lisani. Dilimdən zikrün əskik olmasın, bunu istəyirəm. Əbədən məbqeytəni, nə qədər ki məni əbqeytəni saxlayırsan. İndi burada saxlayırsan, diri saxlayırsan kəlməsi yoxdur.
Bu dünyaya da aid ola bilər, bərzəx aləminə də aid ola bilər və s. cənnətin özünə qədər. Nə qədər ki, məni yox etməmsən, saxlayırsan, dilimdən zikrün əskik olmaz. Allahümme ma fətəhtəli min babi taətin fələ tuğluqhu ənni əbədə. Mənim üzmə açdığın itaət qapısını əbədi üzmə heç vaxt bağlama. وَمَا أَغْلَقْتَ عَنِّي مِنْ بَابِ مَعْصِيَتٍ Üzümdən bağladığın günah qapısını فَلَا تَفْتَحُ عَلَيَّ أَبَدًا Heç vaxt üzümə açma. اللهم ارزقني حلاوة الإيمان İmanın dadını, şirinliyini mənə neynə? Ruzi kimi bəxş elə, ver. Mövzumuzun sonu. Bu bizim Əhl-i Beytin kəlmələrində tohid və tohidin məhəbbət şərti. Amma başqa kitablarda tam fərqli bir mənim özüm üçün təzə bir məsələyə rast gəlmişəm. Deməli, Müsnəd Əhməd ibn Həmbəldə bu çapınan maraqlı mövzudur. 10-cu cild Səhifə 348, hədisin nömrəsi 1200 və həmçinin də təkrar olunur 11-ci cilddə 12803 nömrəli hədis rəqəmi belədir. Hər ikisi səhihdir. 11-ci cilddəki də səhihdir, bu 10-dakı da səhihdir. Ravilər müxtəlifdir, amma mətinsə eynidir. Bir mətni gətirirəm. Ən ənəsin, ənə Rəsulallah qal. Peyğəmbərimizdən ənəs nəql edir. Buyurur. Qal əli rəculin əsləm. Əslim. Peyğəmbər bir kişiyə dedi ki, İslamı qabul elə. Qalə əciduni kârihən. Kârihən, kürh, yəni istəməmək, sevməmək. İçimdən gəlmir, ya Rəsulallah. İslamı qəbul eləmək içimdən gəlmir. Qalə əslim və in kuntə karihən. Sevməsən də, istəməsən də İslamı neynə qəbul et. Hədis də nədir? Səhihdir. Və hədisə də etiraz eləyən yoxdur ki, bəs lə iləhə illallahın məhəbbət şərti vardır. La ikrahə fiddin La ilah İslamı qəbul eləmək üçün bu kişi nə deməli idi? Deyin görüm La ilahə illallah Tamam Deyir ki Məndə bu kəlməyə ikrah var Peyğəmbərdir De Eybi yoxdur Müsəlmansa Olar belə Biraz aydınlıq gətirəcəm buna Sünən Əbi Davudda 6 kitabdan biri Səhifə 520, hədisin nömrəsi 3023. İki hədisdir, bir babdadır, 23-24. Məzmun eynidir. Deməli, Cabir ibn Əbdillah Əl-Ənsari nəql eləyir ki, Səqif deyilən bir qəbilə vardı. Onlar Peyğəmbərin yanına gəlirlər. İslamı qəbul eləmək üçün Peyğəmbərin qabağına şərtlər qoyurlar. Şərtlərin gözəlliyinə baxın. İştaratət ələn nəbi. Həmən bu qəbilə Peyğəmbərimizə şərt kəsdi. Ən la sadəqətə əleyhə və la cihad. Nə sədəqə verəcəklər, nə də ki cihadda iştirak eləyəcəklər. Peyğəmbərimiz bunlardan İslamı qabul edir bu şərtlərlə və buyurur ki, inşallah gələcəkdə həm sədəqə verərlər, həm də cihadda iştirak eləyərlər. Yəni, cihad Qurandır. Sədəqə Qurandır. Qəbul eləmirik. İslamı qəbul eləyirik, amma İslamın bu iki şeyin nədir? Qəbul etmirik. Bu hədisdə. 24-cü hədisdə. İştaratu əleyhi, Peyğəmbərimizə şərt kəsdilər. Ən la yuhşəru, cihadda iştirak etməyəcəklər. Və la yuhşəru, sədəqə zəkat verməyəcəklər. Və la yəcubbu, Yəcubbu, yəni rükuya getməyəcəklər.
Yəni namaz da qılmaq istəmirik. La ilahe illallah deyirəm, amma bunlarsız. Qala Rasulullah, Allah Rəsulu belə şey deməyib, bu hədislər batildir. Çün onların üləmalarının kəsdiyi şərtlə düz gəlmir. La ilahe illallah da məhəbbət şərti var. Allahın sevdiyini neynə məlsən? Sevməlsən. La ilahe illallah zəkatsız. La ilahe illallah cihadsız. La ilahe illallah namazsız. Peyğəmbərimiz deyir, yox. Cihadda iştirak eləməyəcəksiniz, eybi yoxdur. Zəkat verməyəcəksiniz, onun da eybi yoxdur. Və la xeyrə fi dinin leysə fihi rükva. Amma o din ki, onda rüku yoxdur, o dinin xeyri yoxdur. Demir, ha, qəbul eləmirəm bunu. Bir yaxşı deyir də, heç olmasa namazı qəbul eləyin. Və hədis də səhih sənəddir. Əlbani bu Sünən Əbu Davudda olan hədisi oxuduğumu, deməli, əhadisi, silsilətil əhadisi səhihə kitabı, 4-cü cild, səhifə 510-da 1888 nömrəli hədis kimi buyurur ki, səhih sənəddir. Hədis nə olsun var? Hədis səhih də ola bilər. Amma alim qəbul eləyir, onun mətnindən hökum çıxardır, ya yox. Məzhəbin fəqihi, məzhəbin imamı bu hədislərdən hökum çıxarır ya, dürü bəli, hökum də çıxardıblar. Deməli, İmam Şovkani Neyli Lautar fi şərh Muntəqəl Əxbar adında kitabdır, hədislərdir, hədisi şərh eləyəndə fətvalar da ora gətirir. Babın adınadır ki, səhifə, deməli, 234-də. Bab sıhhətil İslam məəşşərtil fasid. Batil, fasid, şərtlə İslamın səhihliyi. Şərt kəsirsən, İslamı qəbul edir, amma bu şərtlə. O şərt batil şərtdir, fasid şərtdir, amma İslamınsa nədir? Səhihdir. Bu iki oxuduğum hədisləri gətirir ki, bir nəfərə Peyğəmbərimiz deyir ki, İslamı qəbul elə, osa İslamı qəbul eləyir, qoy hədis oxuyayım. Ətən nəbiyyə, deməli bir kişi gəlir Peyğəmbərin yanına, fəəsləmə İslamı qəbul eləyir, ələ ən yusalli salateyn, fəqət iki namaz qılacaq. Bu şərtlə İslamı qəbul eləyir. Peyğəmbərimiz ondan bu cürlə İslamı qəbul eləyir. Deyir bu hədisi Əhməd ibn Əmbəl nəql eləyib, filan, filan, filan. Digər bir hədisdə həmin bu Əbu Davudda oxuduğumu gətirir. Üçüncü hədisdə də Müsnəd Əhməd ibn Əhəmbəldə istəməyərək İslamı qəbul eləyəm, mükrəh, ikrah hissi ilə qəbul eləyirəm, o hədisdə gəlir. Nə yazır? Alim fətva verir, fəqih fətva verir. Hadihil əhadis, bu hədislər bir ədəd deyil, bir neçə ədəddir. Hamısını bir yerə cəm etdikdə, fiha dəlilun, onlar bir dəlil təşkil edirlər. Ələ ənəhu yəcuz, şəriətdə İslamda icazə verilir, mübayəətil kafir və qabul el-İslam minhu, kafir beyət eləyəcək və ondan İslam qəbul olunacaq və in şərata şərtan batilən, batil şərt kəssə də belə. Yəni, məsələn, bir nəfər xristiyandır, gəlir, İslamı qəbul eləyirəm. Əşhədu ən la iləhə illallah Muhammed Rəsulullah. Salavat zikri. Amma iki şərtim var. Donuz əti və içki atası deyiləm. İcazə verirsiniz ya yox? Namaz qılsa bəs. Namaz qılsa bəs eləyir, yaxşı. Əli. Dinləyicilər özlərin çaşdırmasınlar. Əhl-i beytin fikrində belə bir şey yoxdur. Bu alimdir. Peyğəmbərin adından uydurulan, yalandan hədisin saxtalığına diqqət eləyə bilməyib, fətvanı səhv verib. Batil şərtlə İslam qəbul eləmək olmaz.
İcmai bir məsələdir ki, La ilahe illallah'da məhəbbət vardır. Məhəbbət olmayaraq La ilahe illallah yoxdur. Allah'a and verirəm İzzət Cəlalına xatir Qarabağı tezliyicə öz hövlü qüvvəsi ilə düşmən caynağından ordumuzun, əskərlərimizin gücü ilə alsın. Allah'a and verirəm İzzət Cəlalına xatir cəbhədə vuruşan hal-hazırda biz rahat yatırıq. Rahat işlərimizlə məşğuluq. Amma orada olan mücahidlər yatmırlar, əziyyət çəkirlər. Onları Allah Taala özü hifz amanda saxlasın. Onların hər birini Allah Taala öz ailələrinə salim, qanim qaytarsın. Onların salamatçılığı üçün və İmam Zaman ağamızın zuhurunun təcil olması üçün və Qarabağın azad olmaq müjdəsini tezliklə eşitməyimiz üçün salavat zikr eləyəcək.